tamaşaçılarımıza məlumat vermək istəyirik. Amerika Gürcüstan tibb mərkəzinin bizim studiyamıza təşrif buyurması barəsində bilirsiniz, artıq biz bir neçə gündür tamaşaçılarımız üçün bunu elan edirik. Martın 7-sində studiyamızda Amerika Gürcüstan tibb mərkəzinin professor və həkim heyəti olacaq. Onlar sırf faqoterapiya üzrə ixtisaslaşıblar. Xəstəxanada sırf doktorlar bu problemlə məşğul olurlar, yəni faqoterapiya ilə məşğul olurlar və insanları sağaltmaq üçün əllərindən gələni edirlər. Həmin professor və həkim heyətinin belə deyə, sağalda biləcək, insanlara kömək eləyə biləcək sahələr hansılardır? Biz bayaq vurguladıq ki, həmin xəstəkləri sizə səsləndirəcəyik. Həmin xəstəkləri daha çox hansı xəstəklərdə müalicə oluna bilərsiniz? Sinusit, rinit, faringit xəstəlikləri, laringit, traxeit, xroniki bakterial bronxit, vərəm, bronxlarda irinləmə, mukovisidozla müşahidə olunan infeksiyalar, refluks ezofagit, gastrit, enterit, kolit, bağırsaq qıcıqlanması sindromu, diareya, bağırsağın funksional pozğunluqları, qəbizlik, layma xəstəliyi ilə müşahidə olunan mədə-bağırsaq narahatlıqları, digər xroniki bakterial xəstəliklər, gidrodinit, dermatitin kəskinləşmiş forması, folikulit, dəridə çürümələr və qanqrena, toxumaların xroniki bakterial xəstəlikləri zamanı yaralar, bədəndə yara və irinlə müşahidə olunan dermatoloji xəstəliklər və bir çox antibiotiklərə davamlı olan virus xəstəlikləri var ki, məhz faqoterapiya vasitəsilə müalicə olunur. Yeri gəlmişkən, güclü allergi problemlərdən əziyyət çəkən insanlar varsa, siz də müraciət eləyə bilərsiniz. Xüsusən elə insanlar var ki, onlarda boğulmalara qədər ağır nəticə verib allergi problemlər. Doktorlarımız məhz faqoterapiya sayəsində allergik ağırlaşmaları çox belə deyə, yüngül formasına gətirə bilirlər. Siz artıq həyatınızda allergi problemlərin bu dərəcədə dərin olduğunu hiss eləmirsiniz. Yəni, allergi problemlərdən əziyyət çəkən insanlar da müraciət eləyə bilərlər. Qaynar xəttimiz 055-475-55-05-dir və tamaşaçılarımızdan xahiş edirik ki, SMS göndərəsiniz WhatsApp vasitəsilə və burada siz nələri qeyd etməlisiniz? Daha çox qeyd etməlisiniz ad və soyadınız, bu mütləqdir. Hardan bizə müraciət eləmişsiniz, probleminizlə bağlı, yəni xəstəlik tarixçənizi qısaca olaraq bizə yollayın və əlaqə nömrəniz, bu mütləqdir. Bəzən olur ki, biz belə deyə, çaşqınlıq yaşayırıq, yaxınlarının telefonları vasitəsilə bizə müraciət edirlər, biz zəng eləyəndə başqa insanlar bizə cavab verirlər. Yaxşı olar ki, öz əlaqə nömrənizi mütləq WhatsApp vasitəsilə bizə göndərəsiniz. SMS formanızda özünüz haqqında bu belə deyək, məlumatları bizə yolluyursunuz və biz sizə geri dönüş eləyəcəyik probleminizlə bağlı. 7 mart tarixində professor və həkim heyəti studiyamızda olacaq.